Biz Siyavuş Aslanı düşündük ki, həsr edək proqramımızın sonuncu bölümü aktyorun qüdrətinə, şəxsiyyətinə, sənətinə. Qonaqlarımız studiyadadır. Mən böyük məmnuniyyətlə təqdim edirəm onları və xatirələrlə dolu söhbətimizə başlayırıq. Respublikanın xalq artisti, tanınmış rejissor Mərahim Fərzəlibəyov verilişimizdədir. Mərahim müəllim dəfələrlə işləyib Siyavuş müəllimlə, onun çox saylı tamaşalarında oynayıb əsas rolları Siyavuş müəllim və ötən həftə 80 illik yubileyi milli teatrda baş tutdu. Həmin o gecənin də rejissoru elə Mərahim Fərzəlibəyov idi. Tanınmış aktrisa Siyavuş Aslanın tərəf müqabillərindən söz düşəndə ən yadda qalan, ən parlaq tərəf müqabillərindən biri, dostu, canı, ciyəri Kübra xanım Əliyeva. Respublikamızın əməkdar artisti, dəyərli aktrisamız studiyamızdadır. Kübra xanımı salamlayırıq ürəkdən. Və tanınmış yenə də telerejissorlarımızdan biri, ölkəmizin əməkdar incəsənət xadimi, dəfələrlə o müxtəlif şənliklər, bayramlar, teletamaşalar, onlarda da sıx dostluğu və yoldaşlığı var idi Məhərrəm Bədirzadənin. Məhərrəm müəllim, sizi də salamlayırıq. Xoş gəlmisiniz hər üçünüz. Zaur müəllim, hörmətli sənətkarımız bugün bizimlə birlikdədir. Ürəkdən salamlayıram sizi. Hər biriniz ayrı-ayrılıqda dəyərli sənətkarsınız və bugün biz sizinlə bərabər düşündük ki, bir Siyavuş müəllimi yada salaq, ondan danışaq, xatırlayaq sənətkarımızı. Bəylər inciməz yəqin ki, bircə xanım Kübra xanım da aramızda, Məhərrəm müəllim, Mərahim müəllim, hə? Söz verək Kübra xanıma, elə başlayaq onunla söhbətə. Kübra xanım, ən əvvəl sizi özünüzü şəxsən salamlayıram. Çox əziz, çox dəyərli bir sənətkarsınız. Buyurun, bax, sual konkret verib, istəmirəm sizi bir çərçiviyə salım. Siyavuş Aslan deyəndə nələri demək istəyirsiniz? Çox sağ olun, salamlayıram tamaşaçılarımızı da. Ümumiyyətlə, sənətkarları sevən tamaşaçılarımı. Siyavuşla mən 76-cı ildən Musiqili Komediya Teatrında, o zaman Şkali Qurbanov adına idi. Orada bir yerdə çalışmışıq. Yox, ilk rolüm Hacı Baba ilə olub, sonra... Siyavuşla çox tatlı, duzlu rollarımız olub. Bir neçə rollərdə biz həyat yoldaşı oynamışıq. O illər ərzində bizim televizorda səhər görüşləri verilişi, onu Allah qoysa Məhərrəm danışacaq, başladı. Məhərrəm hər təfə teatra gəlir, paçka ilə rolları belə paylayır. Teatrda oynamışıq, didişmişik, barışmışıq. Ola bilər, yaxşı insan idi Siyavuş, tıxsız balıq idi, belə deyək. Ürəyində kin yox idi, ürəyi çox təmiz idi. Səhnədə xalq arasından sevilən bir şəxsiyyət aktyoru idi. Bu qədər, sonra bir gün Məhərrəmin yadına gələr, dedim ki, Muskomediyanın bufeti də çox gözəl idi, o ikinci mərtəbədə. Gəlirdik orada, çay içirdik, qaçırdıq, elə hamıya rol verirdi. Bir gün gəldim, yaxınlaşdım, Məhərrəm, məni niyə yada salmırsan? Dedim, bir gün olacaq, dalımla qaçacaqsan. Doğrudan da ilk o Fatma rolünü ki, mən oynadım, ondan sonra rollar televizordan da mənə axmağa başladı. Və həmişə mən Siyavuşla tərəf müqalli olmuşam televizorda. Yeni ildə, ona Allah qoysa danışacaq. Bayram verişləri, yeni illərdə. Sonra talih. Belə gətirdi. Demək olar ki, mənim akademik milli dram teatrına gəlməyimin də səbəbkəri Siyavuş və bəsti Cəfərova ilə Firəngiz xanım olub. Bax, belə bir şey. Deməli, İlyas Əfəndiyevin Tənha İdə ağacını, quruluşunu Mərahim müəllim vermişdi. Bir aktrisamız dünyasını dəyişmişdi Nəcibə xanım. Allah qəni-qəni rəhmət eləsin. Xanbikə roluna fikirləşiblər, kimə versinlər Milli Akademik Teatrında. Siyavuş da bizim teatrdan təzə getmişdim Akademik Teatrına. Deyib, Kübra xanım, çağırın gəlsin, ələ oynuyor. Və qızlar da o saat urra ilə deyiblər ki, Kübra xanım, Kübra xanım. Və mən dəvət aldım Akademik Milli Dram Teatrına. Birinci mən dedim ki, Kübra xanım gəlsin. Görürsünüz. Mələk, həyatdır da. Açılır məsələlər, hə? Olsun, hər kəs, Allah ona rəhmət eləsin, sənə də can sağlığı versin. Və gəldim Milli Dram Teatrına, orada oynadıq. Sonra neçə tamaşaları Akademik Milli Dram Teatrında oynadıq. Çox, bir tamaşamız vardı, dəlilər ağıllar. Mən deyim ki, 10 il mən onu Siyavuşla oynadım. 10 ildən sonra Siyavuş dedi ki, dayı mən yoruldum. Ondan sonra rəhmətli İlxan
Yox, Elxan Ağa Hüseynoğlu. Elxan Ağa Hüseynoğlu ilə oynadım. Allah ona da rəhmət eləsin. Baxırsınız, dünən mənə zəng elədin, çağırdın. Dedin, mən danışmışam. Silvizirdə də, dünən də teatrda olmuşam, Siyavuşun göbləyində. Nə dedin? Dedin ki, Burak xanım, o qədər az qalmışsınız ki. Düzdür. Mən dedim, sağa baxıram, sola baxıram, mən kimi çağırım? Düzdür. Və sənin o sözün məni bugün bura gətirdi. Allah rəhmət eləsin. Allah qalanlara can sağlığı versin. Çox sağ olun. Bilirsiniz, bu sözü mən elə belə demirəm. Bu gün baxanda, bilirsiniz, elə bilirlər ki, tamaşaçılar asandır qonaqları arayıb, axtarıb tapmaq. Amma işə gələndə görürsən ki, kimsə haqqında və yaxud da müəyyən mövzu ətrafında çox az sayda adamlar var danışa biləcək. Onların mənəvi haqqı var. Və bu baxımdan az qalıb sənətkarlarımız. Vallahi billah az qalıb. Qoruyaq onları, qədrin bilək, üfülüyüb əlimizdə saxlayaq onları. Yəni, biraz loru dilində səslənsə də bu. İstər musiqidə, istər teatrda çox az qalıblar, yaxşılar. O baxımdan can sağlığı arzu eləyək. Reklamların vaxtıdır, çox çəkməyəcək. Qısa reklamdır, sonra davam eləyəcəyik sizlə. Bizim ev Mebir Şəhəri haqqında bugün danışırıq. O qədər dolğun bir adamdır ki, hətta reklam dəqiqələrində də nə qədər varaqlı xatirələr danışdı qonaqlar. Mən qorxuram, sıxışdıra bilməyək bunun hamısını, amma yenə də imkan daxilində Məhərrəm Məlim, buyurun, sözü təqdim edeyim sizə. Necə xatırlayırsınız, nə demək istəyirsiniz bu sənətkar haqqında? Sənətkarla biz yaxın dost olmuşuq. Bütün onun yubileylərini, televiziya versiyası bəlli olub. 1995-ci ildə Heydər Əliyev Sarayında onun 60 illiyi keçirirdi. Çox belə qüdrətli keçdi. Belə, mən sizə deyim ki, finalda səhnədə bəlkə də bir 300-400 adam vardı. Muskomediyan xoru, bütün aktyonlar, Həsən Turab orada sağ idi. Siyavuş da o, böyük bir jest edib, belə diz çökdü, tamaşaçılara təşəkkür bildi. Deyir ki, mən bu torpağı, bu xalqa borcluyam. Orada ulu öndərimiz, teatrı Mahir bilicisi, teatrın Mahir sevimlisi məktub vermişdi. Orada yazılmışdı ki, oxudular da məktubu ki, şöhrət ordeni verəndə Cahangir Zeynalov, Mirzağa Əliyev və Əliyağa Ağayev kimi böyük sənətkarın layiqli davamçısı Siyavuş Aslana. Bu Siyavuş elə sevinirdi ki, çünki o cür böyük sənətkarlardan sonra Ulu Öndər bunun adını çəkmişdi. Özür Siyavuş həmin günü yazıza gəlir də Kübra xanım doğrudur. Deməli, mərhəm mənim doğrudu olub. Böyük sevinclə qarşıladık. Siyavuş Aslan belə səhnədə hansı küncdə diyansına o səhnədə böyük görsənirdi. Mən onun həm dostu olmuşam, həm də ona həmişə azarkeşlik eləmişəm. Onun bir roluna bəlkə də 20 dəfə baxmışam. Televiziya tamaşalarında birinci mən tamaşa gələndə gözümün qabağına gəl, görüm burada Siyavuş hansını oynaya bilər. Çünki bilirsin ki, biz də olacaq. Siyavuş həmişə deyir ki, yox, televiziya demiyor, dəxli yoxdur. Yaxşı aktor səhnədə çıxış eləyəndə, ekranda görünəndə televiziya doğudur. Təsadüfü deyir ki, bütün bayram verişlərində tutaq ki, senaristlər etdi, o vaxt Seyfəndi, Dağlı, Salam, Qadirzadə. Biz birinci ona sifariş verir ki, bir anda Siyavuş üçün bir material yazın, mətin yazın. O Siyavuş özü də çox vaxt Kümra xanımdan o çıxış eləyirdi. Əgər bizim material o xoşuna gəlməyəndə tamaşalardan estrada variantını oynayırdı. Deməli, bir maraqlı əhvalat olmuşdu. Deməli, biz televiziyada bir yumur hazırlamışdıq. Belə bir antipoddur. Sərxoş, gəlir evdə o qazan çıxarır. O rəhmətli Ofel Aslanla oynayırdı. Ramiz Əzməyli də dostları oynayırdı. Çox belə yüksək səviyyədə bir yumur alındı. O ertəsi günü ya bir-iki gün sonra Dəniz Kənar Parkda oturmuşduq. Hamı da elə bilir ki, o çayxana Siyavuşumdur. Çünki bütün aktyorlar oraya yığışırdı. O çayxana müdürün də marağı var idi ki, Siyavuşun eşqinə cəmaat gəlir, baxırlar, otururlar, çay içirlər. Biz də mən şəxsələnmiş, elə bilirdim ki, Siyavuşun çayxanasıdır. Oturmuşdu, rəhmətli Yaşar idi. Ələpas Qədirov idi. Bir də bizim dostumuz var, Məram Mərlən dostumuz var, mükafat abası. Oturmuşduq, söhbət edirdik. Bir gördüm, bir qadın gəldi, çox belə həyəcanlı gəldi. Düzü biraz dişsindik də. Siyavuş müəllim, buradasınız. Siyavuş da duruq deyirdi. Biz de deyirik, necə bəyəm? Sən məhəmcə, burada olun, gəlirəm. Bu biraz ehtiyat edəcəm, neyse oğlum da. Orada da yeraltı kesildi, yox deyə elə prodmaq. Qadın getdi, 5 dəqiqə keçmədi, gəldi. Yanda da bir dənə kişi, gül, tort, Siyavuş müəllim, bu sizə çatacaq. Bizim rəngimiz özümüzə gəldi ki, gördük ki, müsbət aldı da. Deyir,
televizora baxırdım səhər görüşlərinə. Siz bir orada obraz yaratdınız. Yoldaşım da baxırdı. Dedi, babı sənsən. Deyir ki, doğrudan mən də içəndə, evə gələndə belə oluram. Deyir, sən ondan da betər olursan. Və o şey tövbə elədi ki, mən bir daha içmirəm. Kadın sevincindən gətirir. Sevincindən, yəni Siyavuş sənətini xalqdan götürürdü. Obrazları xalqdan yaradı. Görüb götürürdü. Çünki onda əsas obrazı antipodlar idi. Ona görə. Mən çox danışmayayım. Məhərrəm müəllim, qaynana əməliyyatı tamaşasında Siyavuş müəllim oynayıb sizin çəkdiyiniz tamaşada. Gəlin bir fragmentə baxaq, söhbət düşdüsə. Sonra qayıdaq söhbətimizə. Belki. Xeyir ola, xeyir ola. Xeyirdir da inşallah. Bəli. Gedirəm pullarımı almağa. O zaman bütün şəhər qaynan olsun, sizin başınızı açdığı oyundan danışır. Ne danışsan? Üzür istəyirəm, bir dəqiqə deyək. Sizdən də danışırlar. Bəli, cənab polis. Üzür istəyirəm, bir dəqiqə deyək. Sizdən, bizdən, bizdən niyə danışırlar ki? Sabahki qəzetləri oxuyarsan. Baş tutmayan qaynana əməliyyatı. Bəli, bəli. Sən öləsən. Sənə görə bu əmək müəlliminə hörmət edirəm. Mən qəzet oxuyuram, mən nə bilim, mənə hoş deyirsən. Hoş gördük, köhnə dostlar. Sən öləcəm, bunu görəndə məni qaşınma tuturdu Allah. Adam nə xəbər? Xəbərdən çox xəbər. Qaynonu səhv etmirəmsə. Pulları qoyub Əhməd Banca. Əhməd Banca, Banca. Bu deyil, gedirəm almağa. Əhməd Banca. Dələsmə. Əhməd Bank bankrot olub. Əhməd bəy də qaçıb xaricə. Nə? Ay! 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 Necə baxdın? Ana mənim orada pullarım var da. Qaynana məni zibilə saldı. Zibilə. Bu qaynana əməliyyatı Məhərrəm Bədirzadənin çəkdiyi çiri tamaşadan bir fragment idi. Göstərdiyi siz əziz tamaşaçılar. Danışığı da bu aktyorun çox belə xalq dilində danışır deyə. Ona görə o sözlər də belə nüfuz eləyir adamın ürəyinə, şuuruna. Səsi də yaxşı səsdir, düzdür. Məray müəllim, buyurun əzizim, sizə söz verək. Necə keçdi yubiley? Ötən həftə 80 illik yubileyi keçirildi teatrda. Siyavuş Aslanın və rejissoru Mərahim Fərzəlibəyev idi. Bundan əlavə çox sayılı tamaşaları da siz bərabər işləmişsiniz. Buyurun. Bilirsiniz, mən həqiqi mənada özümü xoşbəxt sənətkar sayıram. Çünki 84-cü ildən sonra Siyavuş nişanlı qızdan sonra həmişə biz onunla Məhərrəm, mən Siyavuşla yaxın idi. Tez-tez onunla evində olurduq, çayxanada olurduq bir yerdə. O həmişə mənə deyirdi ki, mən deyir, muskomediyada çoxlu komedik rollər oynamışam. Televizorda da oynayıram. Ay Məram, axı deyir, mən istəyirəm bir dramatik, bir faciəvi rol oynayayım. Onda Siyavuş artıq bizim qəribə taleyimizdə, İlyas müəllimin əsərində ilk dəfə o çıxdı, bizim qəribə taleyimizdə Fəriş obrazında. Hə, orada da deməli, İlyas müəllim yeganə aktor idi ki, ona icazə verirdi ki, yəni bədahətən dediyi müəyyən fikirləri səhnədə saxlayırdı və ona heç bir söz demirdi. Orada qəşən bir yer var idi, deməli, bu gəlirdi, Ələsgər Məmmədoğlu ilə Allah ona şəfa versin deyirlər bu günlərdə çıxıb öz evindədir, xəstəxanadan çıxıb ona baxırdı birdən Ələsgər ağlayırdı ağlayanda deyirdi ağlama, ağlama sən ağlayanda ana oxşayırsan bu məsələdə İlyas müəllim çox güldü hələ mən o vəziyyətdən istifadə elədim. Dedim ki, İlyas müəllim, Siyavuşun çoxdankı arzusudur, sizin əsərdə bir faciəvi rol oynamaq istəyir. Şəxsən elə bil, mən o sözü dedim, İlyas müəllim heç bir reagirovqa vermədi. Amma müəyyən müddət keçəndən sonra, bir neçə il keçəndən sonra, İlyas müəllim mən həmişə evində işləyirdik, biz çox tez-tez. Çağırdı, dedi ki, bax, Məram, o vaxt mənə söz demişdin ha. Mən sevgililərin cəhənnəm misalında
Cabbar obrazını yazmışam. Şəxsən Səhavuşu nəzərə almışam. Və çox, mən sizə deyim, gözəl bir, mən belə təəccüb qaldım. Gördüm ki, İlyas müəllimin stolunun üstündə Səhavuşun şəkili. Dedim, bu nədir? Deyil o, hərdən deyir, baxırdım, mənim yadıma salırdım onun gülməli rollarını. Və belə oldu ki, orada Mirzağa Əliyevin sanki prototipi idi. Amma təmiz yazılmışdı Səhavuşçu. Valla, xatirələr çoxdur, amma mən bir bu xatirəni danışmalıyam. Deməli, biz 90-cı ildə Türkiyə hələ belə tapdaq dördü də, çox nadir sənətkarlar gedirdi və belə oldu ki, bizim teatrın baxdı, açıldı. 90-cı ildə biz Ankara'ya iki əsər apardıq. Sevgililərin Cəhənnəm Vüsalı və bizim qəribə taleyimiz. Onun birinci Fəriş rolu oynayırdı, çox komik bir obraz. Və ikinci bu obraz Cabbar çıxırdı. Və Cabbarın orada, Məhərrəm bilir, Kübra xan da bilir, orada o NKVD işçisinə dizin-dizin ağlaya-ağlaya gedir, ayağından qucaqlayır, deyir, mənim dırnaqlarımı çıxartmayın. Nə olar, mən deyir, dırnaqlarımı çıxartmayın, mən deyəcəm sizə hamısı, deyəcəm. Yəni, o faciəni elə oynayırdı ki, o anda Türk tamaşaçıları böyük bir aplatsiment verdi və onun səhəri günü qəzetlər yazdılar və bir başlıq mən bugünkü kimi yadımdadır. O İnqilab Kərimov kitabında da var, Azərbaycan teatrı xaricdə orada var. Bir Kənan İşiqonda rejissorlar var, həm aktyordu, həm kino rejissor, həm də çalı. Demişdi ki, Səhavuş Aslan Türk dünyasının Jan Qabenidir. Yəni, Səhavuş Aslanı komik biz aktyor kimi tanıyırdıq, amma onda böyük bir tragediya, böyük bir faciəvi obraz yaşayır. Çox təəssüf eləyirəm ki, sonradan nə dramaturqlar, nə mən özüm, onu bu janrda biz çox az istifadə elədik. Bilirsiniz, biz indi bəzi fragmentlər o qədər çoxdur ki, Məhərrəm müəllim, adam çaşır qalır hansı filmindən, hansı tamaşasından götürəsən. Düşündük, Kübra xanım da buradadırsa, özdə bir çox tamaşalarda onlar ər-arvat oynayıblar da, həyat yoldaşını oynayıblar və o silsilə tamaşalardan ən belə yadda qalanı, sevimlilərindən biri evləri köndələn yar. Bəli, bəli. Gəlin bir fragmentə baxaq, həm sənətkarı yada salmış olarıq, həm də Kübra xanımın bir ürəyini açaq, bir daha o illərə qayıdaq, buyurun. Yamandır nənə əziyyəti çəkənsən. Hələ ki, oğul evlənməyiz. Oğlu, nə olar? Evlən. Ay Allah, nəvəm olaydı. Ay Allah, oğlum evlənəydi. Hələ ki, oğul evlənir, iti görürüm, vurdu görürüm, gəlini görmüyüm. Yaxşısın, Allah. Yaxşı, yaxşı. Sən deməyindən belə çıxır ki, indi mənə qismət olmayacaq. Oğlumun toyunda bir sındıra-sındıra oynuyum. Doğrudan. Sən deməli toydu bir dəfə sındıra-sındıra oynamaq üçün mən gecəm gündüzüm olmayacaqdı, bütün ömrüm dıq-dıqla keçəcək. Bilirsən də, atalar deyib o ağıl, topuq, arvanmaz. Yaxşı, bilirəm, bilirəm. Başa düşdüm. Valla, manatlıqlar, beşliklər götür. Pul əl çirkidir, çox pulla məşğul olma. Kitab oxu, kitab. Bax, qadasın alın bunları. Mənimki bulardı. Bax, kitab. Hellas. Oxumaq lazımdır. Toyun bütün tədarikü hazırdır. Günü sabah desin, hazıram. Kübra xan mənə razılaşar ki, Səhavuş Aslan bəlkə də yeganə aktördür ki, ancaq bir dublə çəkilirdi. Dəxli yoxdur. Bax, mətnə baxır, gəlir, məşq, istəyirsən ki, bir dənə trakt eləyəsən. Bilirdim ki, zar mən, bilirdim ki, Səhavuş birincini yaxşı oynayacaq. Kübra xan bunu da görüm də. Ona görə mən də aktörlara deyirdim ki, Səhavuş Aslan birinci dublu çəkək. Ona görə, bax, burada çoxları özündə, bu Rami Səsoğlu'nun gözəl tamaşasındır. Onun ikinci hissəsində çəkdi sonra, artıq Siyavuş xəstə idi, 30 ildən sonra. Yaşar xəstə idi, Siyavuş xəstə idi. Yaşar oynadı, Siyavuş oynadı. Yaşar da artıq o deyildi. Hamımız o deyildik yəni. Yaxşıdır ki, çəkdi ikincində, onlar da qaldı yadigar. Kübra xanım, o
improvizələrə mən istəyirəm bir sizlə toxunaq. Siz çox ondan səhnədə oynamısınız da. Yəni dəhşətli dərəcədə improvizə aktyoruydu da. Ona görə tərəf müqabilə gərək hazır olsun axı ona o pası atmağa, belə deyək. Bax biraz ondan danışın. Elçinin Elçin Əfəndiyevin bir əsəri var. Ax Paris Paris. Bir də orada deməli rolları aldı Azərpaşa Neymətov onun quruluşçu rejissoru olub. Özdə xeyli getdi o tamaşa. Çox getdi, çox, çox. Deməli, mən rolümü aldım, iki vərək verdilər mənə, dörd cümlə ya var ya yoxdur. Baxdım o yana, çöldə evi yox. Siyavuşla oynayırıqsa bu dörd cümlə, 16 cümlə olar. Valla Allah Allah rəhmət qalmayıblar. Bax Eldəniz orada, o bir sizi Telman, hamısı belə yanımızdan, yörəmizdən elə süpürüldü getdi ki, Siyavuşla oynayırıq. Orada bir yeri var. Telman gəlib xaricdən. İndi mən ərimi mən də giyinmişəm belə ki, yəni biz gedirik Fransaya. Deyirəm Əsədullah da məs kombinatın direktorudur. Ət kombinatının. İndi məs kombinat deyirəm Əsədullah o qədər ət yiyirik ki, şeydə, orada yoxdur elə şey, deyirəm, məs kombinatı da aparacaqsaq şeyə, Fransiya, deyir, o qədər arva marva dolu, deyir, hə, kül təpərə, hə, qoyacam, bir taliyota aparacam. Sözüm onda da indi Telmana bunu təqdim edirəm, deyirəm ki, mənim ərimdir, şey, Əsədullah. İndi bu fransız da bunun adını deyəmir, Allaha and olsun, orada bir oyun çıxardırdı Siyavuş. Onu Siyavuşa məsələn mən bir dənə onu verdim də o gözəllik ayrı bir şeydir. Qırılırdı cəmaat. Mən bir dənə söz deyəcəm. 6 ay mən teatrdan ayrı qaldım. O da ax Paris Paris çünki həm orada rus dramasından aktrisa gəlirdi. Duxovna oynayırdı. Duxovna oynayırdı. Əsər çox gözəl əsər idi. Mən Paris keçirdim. 6 ay gələ bilmədim. Bir gün bağda oturmuşdum, rəhmətlik bizim qürbət müəllim zəng edib halımı soruşurdu. Qapdı əlindən, gəl çıx da, gəl çıx, mən oynayamıram sənsiz. Allah haqqı. Dedim, onda axşam gəlirəm. Axşamda dəllər, Paris Parisdir. Heç yadımdan çıxmaz. Məni gördü, sevindi, qucaqladı, öpdü, gözləri yaşardı. Deyir, mən feldum da, sən də bu həyat səni sıxdı, çox sıxdı. Dərdini insan anlayırdı və səhnəyə çıxanda o cəmaatın sevinci, hamı bilirdəcək Kübra xanım xəstədir, o tamaşaçıların alqışı elə tamaşanın içindədir. Sənə görə deyir, sənə görə. O Kübra xanım həyatda da improvizasiya edir. Deməli, Mərahimin yubileyi deyib, böyük bir afişa vurub teatrın plakatını oyuna, gələn təbrik edir onu. Siyavuş da gəlib yazıb ora ki, Məhərrəm, səni təbrik edirəm. Mərahim də gəl oxuyur, bufətdə gəldi ki, gəl onu deyişək, gedib bir saat, düşdü aşağı, mənim yanımda olub, mən durdum. Götürdü onu belə, Məhərrəm yazıb, Məhərrəmi in, dosti Mərahim. Həmin dəqiqə, həmin anda mən özüm də çəkdim. Həmin anda. Mən deyirəm ona bunu poz, deyib bu dəqiqə pozuram. O Məhərrəm deyən hadisə. Deməli, bayaq qayında əməliyyatı baxdınız da. Orada bizim operator həmişə zarafat edirdi. Səidə Qulyeva, biraz naivin aktivisədir. Gəlməyiblər. O bir daha yeri var. Qəbirsallığı da çəkirik. İndi biz də qəbirsallığında Hacı İsmail'i də çəkirik. Qorxur içəri girməyə, çünki orada gəlib xəbər getirməlidir. İndi Siyavuş istəyir ki, bilir, görür, biraz qorxur, 2-3 dubl, çəkilməz. Hələ o gəlində Siyavuş belə, İsa da orada onun nəsə komanda verir, belə, gəlməyiblər, söz düzdə Hacı bir də gedir, axı Hacı deyir, gəlməyiblər, qorxur, gəlib qəbirlər arasından gəlməlidir. Bu sözün qüvvəsi, mən sizə bir dənə söz deyim, deməli, tamaşa son illər, Siyavuş sözü yaddan çıxardırdı. Bax, bunu hamısı bilir. Oynuyorduk. Deməli, hələ tamaşa yeni başlayıb. Sonuncu replikanı verdi mənə. Və son. Onu bilsən, neynirdim orada, Allahın da olsun. Fırradırdım, hərrədirdim. Tə
Təzdən yığılırdıq başa. Təzdən gedirdik ayağa. Allah Allah sənə rəhmət eləsin Siyavuş. Məkanın cənnət olsun. Amin. Nə qədər Azərbaycan xalqı var, sən həmişə onların qəlbində yaşayacaqsan. Sən də, Hacı Baba da, Nəsibə də unudulmayan çox sənətkarlar. Amma bu üçlüyü heç kim, heç vaxt unutmayacaq. Nə yaxşı yada saldı sanmısın. Körfələrimizə də belə o hicran tamaşasını görəndə valideynlər, nənə babalar deyəcək ki, bu tamaşadakı sənətkarları unutmayın. Yəni, ya dünya durduqca yaşayasınız. Siz ölmədiniz. Siz ikinci həyatınızı Azərbaycan xalqının qəlbində belə gözəl verilişlərdə həmişə xatirində yaşayacaqsınız. Kübraqa, hicran dedinizsə, deməli 1982-ci ildə hicran tamaşası çəkildi. Hamı bilir ki, o tamaşada bu üçlük biraz Küsülüydülər. Heç biri danışmırdı bildirinə. Dedi tamaşa da... Ay çəkildə bilirdi. Yox, Ələkbər Kazımovski çəkmişdi. Mən də Siyavuşun dostu kimi gelmişəm də baxırdı. Neysə, tamaşa gözəl alındı. Baxmayaraq onların bəzi orada müasirləri var da. Üstündə onu tamaşa bir 15-20 gün sonra efirə gedəndən sonra Siyavuş da oturmuş, dedi, gedin bir maşını düzəltdirək. Onda da o belə biraz yaxşı vaxtlar idi. Gündə maşın aldı dəyişək. Namazdan qılmır deyək. Biraz hərdən bir gedirdik orada oturmağa. Dedi, gedək maşını düzəltdirək. Bazda. Nəsə olub da? Orada ayda bir an maşını dəyişirdi. Bə, yani, maşın bazıydı. Oradan əncə usta oradaydı. Gedək kimi müdür. Siyavuş bəm, xoş gəlmişsən. Ver açarları bura. Sardı bir dənə qapıdan usta. Bunu tez güzəl. Biz yapardı, fəttə oturmuşuq ki, dedi, mən de tez gəlirəm, yarım saat keçdi, 40 dəyə keçdi, gedək maşını götürür. Gəldi, gördü ki, usta baxır, siyasın gəlir, belə elədi. Heç maşını qapısını da açmayın. Sən demə, bu usta da elə siyasın kimi, hələ bilib ki, siyasın onu ələ salır. O zaman usta az idi, xeylə. Bu da sənətkar qeydi, zarı məndə. İndi sənətkar hər kişə də var. Onda maşını bir yerə aparar. İndi siyasın istədi ki, siyasın maşını bugün kimi, belə elədi. Hadi sonra roldu, obrazdı. Usta oyla razılaşdı ki, bundan sonra bunu eləmə, dedi, hə, başı da eləmə, ne eləmə, mövcün televizora çəkiliyim, tamaca da gedir. Hicrandan bu qədər ağız dolusu danışdıqsa, yaxşı ki, Kübra xanım yada saldı o üçlüyü, gəlin bir fragmentə baxaq, sonra qayıdaq söhbədə. Siz bir baxın, indi bunu bilənlər bilir, bilməyənlər, məsələn, mən indi xəbər tutdum, üç biri-biri ilə küsülü... ...sevən rejissordur, vallahi dəridən çıxırdı ki, Siyavuş bir də... Ya, yetər, bəs. Bax, mən gəldim sənə dedim, bir dəfə çək, ağıllı çək, qutardıq. Kın oldu da. Amma onun saqqızını oğurdu, bir də çəkirdi. Ay, birinci hamısından gözəl oldu, məhərəm demiş. O da birincini çəkirdi, sonra da montajda kömək üçün. Hə, o tamaşada çox gözəl idi, çox. Mən ona deyirdim, şəkərim. Ayda, gözəl sənə. Biri sizinlə gözəldir. Mən sizə bir söz deyim. Biz bayaqdan bəri sizinlə söhbət edirik. Siz inanın, inanılmaz bir ləzzət aldım. Sizin özünüzün bu dostluğundan, bu yoldaşlığından nə gözəl münasibətiniz var. Valla özünüz bir aləmsiz, üçünüz bir yerdə. Allah can sağlığı versin sizə. Biri-birinizlə elə qəşəy anlaşırsınız, danışırsınız. Başqa bir dünyadır. Bax, bu sənət insanlarının peşəkarlıqdan gəlir və biz bayaqdan bəri fraqmentlər danışırıq. Zaur müəllim neçə dəfə dedi ki, səs tembri. Siz bir musiqiçi kimi o dəqiqə onun səs tembrini tutdunuz. Mikrofonu götürün, varsa sözünüz bilirsiniz də. Əlbəttə, Siyavuş Aslan haqqında danışmaq xoşdur. Çünki burada gözəl sənətkarlarımız, artıq bu insanlar tarixdir.